Hər vaxtınız xeyr, efirdə ATV Aktual'dır. Son günlər müşahidə edirik ki, sosial şəbəkələrdə ayrı-ayrı qeyri-ciddi media orqanlarında əsası olmayan cəbhə xəbərlərinin sayı artmaqda davam edir. Bununla bağlı Azərbaycan Müdafiə Nazirliyi, Dövlət Təhlükəsizliyi Xidməti vətəndaşlara bir daha müraciət edərək xatırladır ki, həqiqəti əks etdirməyən məlumatların yayılması ümumi işimizə əngəl yaradır. Bu cür addımlar həm məxfilik rejiminin pozulmasına, həm də əsgərlərimizin həyatının təhlükəyə atılmasına səbəb ola bilər. Odur ki, yalnız rəsmi təsdiqini tapmaqla yayılmasına icazə verilən xəbərlərin paylaşılması daha doğru olardı. Biz bugün Milli Cəbhə Partiyasının sədri, Millət Vəkili Razi Nurullayevlə həm bu, həm də münaqişə ətrafında son günlərin siyasi proseslərini müzakirə edəcəyik. Razi bəy, xoş gəlmişsiniz. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Razi bəy, dünən elan olmuş növbəti humanitar atəşkəsin ardıca Ermənistan Azərbaycanın 5 rayonuna düz 229 mərmi atıb. Sizcə qarşı tərəf buna əməl etmirsə, bu cür atəşkəslər nəyə lazımdır? Təbii ki, xalqda bu sual var. Ermənistan atəşkəsə əməl etmək üçün atəşkəs istəmir. Ermənistan mövqeyini möhkəmləndirmək. Başqa məqsədlər var, görünür. Tamamən başqa məqsədlər var. Mövqeyini möhkəmləndirmək, öz mövqeylərini irəli çəkmək, həmin əraziyə silah daşımaq, daha gözəl mövqeylər seçib oradan Azərbaycanın ərazilərinə zərbələr indirmək üçün bunu istəyir. Və Azərbaycan xalqı da təbii ki, Azərbaycan hakimiyyəti də 30 ildir ki, bunun içərisindədir, onları tanıyır. Ermənilərə heç bir qəpiqlik etibarımız qalmayıb, bilirik ki, onlar hansı yalanları danışırlar. Və Nikol Paşinyanla Ermənistanın bədənam prezidenti Armen Sarkisyan da bütün dünya medialarına yalanlar danışırlar. Və biz bu yalanları görürük və onların da çıxışlarında görürük ki, bunların Dağlıq Qarabağı hər hansı bir şərt daxilində Azərbaycana qaytarmaq fikirləri yoxdur. Hal-hazırda indi onlar düşünür ki, əgər Azərbaycan hərbi yolla əraziləri azad edəcəksə, biz geri çəkilən deyilik və güc toplayıb yenidən hücum edəcəyik və s. Yəni, onlar Azərbaycanın ərazi bütövlüyünü tanımaq istəmir. Dağlıq Qarabağla bağlı heç bir güzəştə getmək istəmir və bu gündə sərsəm olaraq Paşinyan dünən yoxsa bu gün idi 6 sual verib özünə, 6-sına da özü cavab verib, sualları da sərsəm, cavabları da sərsəm. Bu aradan artıq bizə aydın oldu ki, onlar Dağlıq Qarabağı xoşluqla vermək niyyətində deyil. Hal-hazırda onların çalışdığı budur ki, Dağlıq Qarabağla bağlı dünyanın bir neçə ölkəsində onun Dağlıq Qarabağın tanınması ilə bağlı müəyyən nəticəyə nail olsunlar və özləri Dağlıq Qarabağın müstəqilliyini tanısınlar. Təbii ki, bu onlar üçün daha da bir ölüm haqqı, yeni bir ölüm haqqının imzalanması ilə nəticələnər və inanıram ki, onlar nə qərar qəbul edib etməməsindən aslında olmayaraq, dünya ölkələrinin ermənilərə hansı cəhətdən demək ki, yandaş olub olmamasından asılı olmayaraq, Azərbaycan haqlı olaraq öz ərazilərindən işğaldan azad edəcək və sonuncu erməni əsgərini ya öldürəcək, ya da ki, ərazisindən qovacaq. Amma nə qədər hazırlaşırsa, dünə nə qədər tankları, topları qoyub gedirdilərsə, hərbi qənimət kimi, artıq hərbi hissələri qoyub gedirdilər, yəni. Hərbi hissələri qənimət kimi götürürük. Yəni, həmişə, təbii ki, hərbi hissələrinə də qoyub gedirdilər və dünən şanlı ordumuzun, şanlı əsgərləri, bizim igidlərimiz onların xüsusi təyinatlarını önlərinə salıb necə qovduqlarının da şahidi olduq və Azərbaycan əsgərlərinə eşq olsun, Azərbaycan ordusuna eşq olsun, onlar Azərbaycan xalqının qəlbini riqqətə gətirir, Azərbaycan xalqı onları sevir, onların arxasında dayanır və bilsinlər ki, arxa cəbhədə olanlar da onlar kimi özlərini ilə döyüş səhnəsində hesab edir və əllərindən gələni də döyüş üçün, onlar üçün etməyə hazırdırlar və etməkdə davam edirlər. Amma məni düşündürən bir məsələ də var ki, bugünə qədər bizim hesablamamıza görə və Azərbaycan prezidenti artıq 2 milyard dollarlıq onların silahlarının sıradan çıxarıldığını anons edib və bugünə qədər də belə olsun ki, bir 2 milyarddan artıq silah, demək ki, silah məhv edilib. Amma onların silahları tükənmək bilmir. Yəni, görün, belə çıxır ki, bunlar 4-5 milyard dollar müqabilində pulsuz silahla təmin olunublar. Hələ bu sonraki məsələdir ki, onlara bu silahları pulsuz olaraq kim verir? Demək olar ki, artıq Azərbaycana qarşı erməniləri silahlandırıblar. Erməni lobbisi, müxtəlif dünya ölkələri artıq Azərbaycanın ələ keçirdiyi silahların üzərində Yunanistanın silahlarının izi görünür. Və məsələ burasındadır ki, onlar bunu pulla alsaydılar və legal yolla alsaydılar, o zaman problem yoxdur. Azərbaycan o ölkələri günahlandırmazdı. Azərbaycan bütün silahlarına görə hesabat verir.
hansı ölkələrdən alıb, neçəyə alıb, nə qədər pul xərcləyib, amma ermənilər bunun hesabatını vermir. Demək ki, həmin o ölkələr Azərbaycana qarşı düşmən mövqe bəsləyərək erməniləri qanunsuz yollarla silahlandırıblar. Amma şükürlər olsun ki, Azərbaycan artıq onların silahlarının əsas hissəsini sıradan çıxarıb və artıq onlara verdiyi pulsuz silahlar da ermənilərin özünə qarşı döyüşür və erməni əsgərlərini döyüş meydanında qanına qəltən edir. Halal olsun Azərbaycan əsgərinə ki, Azərbaycanın ərazi bütövlüyünü təmin edir və etməkdə də davam edəcək. Razi bəy, əlləri həyirdən üzülən düşmən artıq sosial şəbəkələrdə Azərbaycan və Türk diplomatlarını hədələyirlər və onların fiziki məhvinə çağırışlar var belə. Yəni, bu bir daha göstərir ki, yəni, ermənilər yenə 70-80-ci illərdəki bu Avropa şəhərlərindəki, ölkələrindəki bu türk diplomatlarına qarşı bu qətləmə başlamışlar. Yəni, artıq buna keçiblər. Yəni. Bilirsiniz, tamamən Ermənistan yəni bir terrorist dövlətdir. Elə bunu elə belə demirik. Erməni terrorizmi hashtagləri Twitter sosial şəbəkəsində dünya üzrə ən böyük 10 yerlərdən birini tuturdu. Ən çox paylaşılan bir tweet oldu. Ümumiyyətlə, dünyada belə bir tendensiya olmuşdu. Yox. Demək ki, bunu yalnız paylaşan Azərbaycanlılar və Türkiyə vətəndaşları deyil. Dünya ölkələrinin vətəndaşları da artıq erməni terroristdir, erməni terrorizm adlı hashtagləri paylaşmaqdadır. Bu, özü gözəl bir nümunədir. Əlavə olaraq erməni faşizmi də var. Bunlar həqiqətən faşist ideologiyasına qulluq etdiklərini nümayiş etdirirlər, separatizm yaratmaqla və təəssüf edirəm ki, dünyada hələ də erməni terrorizmini və ya erməni terrorçularına dəstəkləyən ölkələr, insanlar var. Elə bu, mən çox üzüntü ilə deməliyəm ki, Alternativ für Deutschland adlı bir Alternativ für Deutschland demək Almaniya üçün alternativ adlı bir təşkilatları var, onların partiyaları var. Onlar da bir neçə yer Almaniya Bundestagında əldə edə biliblər. Onlar bugün dünən və bugün demək qondarma Dağlıq Qarabağ Respublikasına səfər ediblər. Oranın qondarma prezidentləri var, dırnaq arası Araya Karatunyanla görüşüblər və onların ərazi demək onları bir dövlət kimi tanımaqla bağlı müəyyən məsələlər danışıblar, sərsəmləyiblər. Mən düşünürəm ki, ümumiyyətlə, Almaniya dövləti faşizmi görmüş bir ölkədir, faşizmlə yaşamış bir ölkədir, dünyada Alman faşizmini görmüş bir dünyadır və belə bir halda separatizmi, faşizmi dəstəkləmək Almaniya dövlətinə yaraşmır. Azərbaycan xalqı və bugün mən burada Azərbaycan siyasətçisi olaraq, Milli Cəbhə Partiyasının sədri olaraq bu faşizmi lənətləyirəm və onların da Dağlıq Qarabağa səfərini lənətləməklə bərabər pisləyirəm və düşünürəm ki, Azərbaycanın demək, Xarici İşlər Nazirliyi onlara qara siyahıya salacaq, amma bu bəs deyil. Onlar haqqında cinayət işi də qaldırılmalıdır və onların dünyanın hansı ölkəsində olmasından asılı olmayaraq Azərbaycan hüquq mühafizə orqanları həbs edilib Azərbaycana gətirilməsinə nail olmalıdır. Mən düşünürəm ki, Azərbaycan güclü dövlətdir. Azərbaycan xalqının bugün iradəsi var, milli birliyimiz var və Azərbaycanın bütün siyasi təşkilatları və partiyaları ölkə prezidentinin ətrafında sıx birləşib və hansı dünyanın güclü ölkəsi olub-olmamasından asılı olmayaraq pulunun çox olub-olmamasından asılı olmayaraq, nüfuzunun olub-olmamasından, BMT-nin Təhlükəsizlik Şurasının üzvü olub-olmamasından asılı olmayaraq, bu cür ölkələrin vətəndaşlarını da həbs etməyə çalışmalıdır, cəzalandırmalıdır. Azərbaycan müstəqil dövlətdir, müstəqil siyasəti var və bu cür qanunsuz hərəkətlər edənlərin yanında dayananlar, separatizmə və faşizmə dəstək verən ölkələrin də vətəndaşları pislənməlidir və cinayət məsuliyyətinə cəlb olunmalıdır. Razi bəy, faşizmdən danışdınız. Faşizmin bəzi tanınmış simaları beynəlxalq tribunalda cavab verməli oldular. Biz tarixdən bunu bilirik. Bəs bu, Azərbaycanın dinc əhalisinə əl qaldıranlar, bu hərbi cinayətə yol verənlər necə? Nəzərə alsaq ki, dünyada kili standartlar var. Onların da haqq məhkəməsi qarşısında cavab verməsinə nail ola bilərikmi? Azərbaycan inşallah ərazi bütövlüyünü təmin etsin. Artıq Azərbaycanın baş prokurorluğu bütün həmin ərazilərdə istintak əməlləri həyata keçirir, protokollaşdırır, sənədləşdirir və sonraki mərhələdə artıq bu cinayətdə əli olanların cinayət məsuliyyətinə cəlb edilməsi üçün həm daxildə, həm də ki, beynəlxalq aləmdə, həm Azərbaycan hüquqşünasları, həm də Azərbaycan dövlətinin ümid edirəm ki, xaricdən professional işləyə bilən, qanunları yaxşı bilib, müəyyən işlər apara bilən hüquqşünasları da cəlb edəcək və mütləq şəkildə biz onların beynəlxalq cinayət məhkəməsində cavab verməsində nail olmaq üçün əlimizdən gələni edəcəyik.
Sonda bir sual vermək istəyirəm, yəni bir narahat edici bir məqamdır. Son zamanlar müşahidələr göstərir ki, yenə sosial şəbəkələrdə təsdiqlənməmiş xəbərlər, videolar paylaşılır. Yəni bu cür videoların paylaşılması təbii ki, həm əsgərlərimizin həyatını təhlükə altına alır, həm də döyüşün gedişatına müəyyən təsirlər göstərə bilər. Yəni təsadüf deyil ki, artıq həm Azərbaycan Müdafiə Nazirliyi, həm Dövlət Təhlükəsizlik Xidməti vətəndaşlara bir daha müraciət edib. Mən istədim bu haqda bir fikirlərinizi bilirəsiniz. Müdafiə Nazirliyinin, hüquq mühafizə orqanlarının və gizli xidmətimizin etdiyi müraciətə qoşuluram və vətəndaşlarımızı rəsmi olaraq təsdiqlənməmiş videoları və məlumatları paylaşmamağa çağırıram. Amma deyim ki, mən indi o sosial media istifadəçilərinin də bu şəkildə paylaşımlarına görə onları pisləmirəm. Amma mən deyim ki, mən qoy eşitsindəki onların bu hərəkətini qınayıram. Ona görə qınayıram ki, çünki onlar bəzən elə məlumatları paylaşırlar ki, elə əraziləri paylaşırlar ki, sanki bir koordinatlar vermiş olurlar. Onlar bilsinlər ki, bu cür məlumatları paylaşmaqla onlar Azərbaycan əskərlərinin həyatını təhlükəyə atmış olurlar. Tutaq ki, Azərbaycan əskəri ola bilsin ki, hər hansı bir kəndi alıb, hər hansı bir rayonu da hətta alıb. Amma Ermənistanda deyək ki, heç vətəndaşlar bunu bilmir. Nikol Paşinyan da özünün canının qorxusundan bunları gizlədir. Amma Azərbaycan vətəndaşlara bunu paylaşanda, ermənilər də bunu izləyir və artıq Ermənistanda müəyyən bir çaxnaşma düşür, onlar təzyiq göstərirlər, daha çox könüllülər yığırlar, oraya göndərirlər, tələb edirlər ki, həmin ərazilər vurulsun və s. Mənə belə gəlir ki, onun üçün də başa düşürəm, vətəndaşlarımız sevincindən bunu edir. Biz onlara qınaya bilmərik, pisləyə bilmərik, amma qoy onlar düşünsünlər ki, əgər ordumuzun həyatını xilas etmək istəyirlərsə, əskərlərimiz və torpaqlarımızın tez azad olmasını istəyirlərsə, səbirlərini bassınlar, bu cür məlumatları paylaşmasınlar. Mən dünən baxdım ki, sosial şəbəkələrdə, YouTube-da, Facebook-da, Twitter-də artıq Azərbaycan xalqı Dağlıq Qarabağı tam olaraq azad etmişdi. Stepan Akertaş şüşəyə bayrağını taxmışdı və artıq Zəngəzura hücum edirdi. Bu cür məlumatları etmək olmaz, bu yanlışdır. Hətta bunu etmişiksə də, daha doğrusunu bugün Azərbaycanın Ali Baş Komandanı bilir. O bilir hansı vaxtda nəyi necə paylaşmaq lazımdır, nəyi necə demək lazımdır. Demək ki, onun bildiyi bizdən daha çoxdur, bütün məlumatlara sahibdir. Onun üçün də bu cür məlumatları deməyək. Və mən düşünürəm ki, bəzən bizim şanlı əskərlərimiz canları sağ olsun, düşmən gülləsindən qorunsunlar. Onlar sevincək olaraq öz əzizlərinə bir video çəkib göstərirlər ki, biz filan yerdəyik, filan yerə aldıq, sağ salamatıq. Mən bunu alqışlayıram, onlara can sağlığı arzulayıram və biz onlara qınaya bilmərik. Onlar hansı müharibədən keçir, hansı məşəqqətdən keçir, başa düşürük. Öz əzizlərinə göndərirlər. Amma qoy onların da valideynləri, qardaşları, bacıları bilsinlər ki, onların onlara atdıqları videoları qoy paylaşmasınlar. Onların həyatı üçün. Qoy əskərlərimiz bizə nə göndərir, göndərsinlər. Biz onlara hər şey onlara qurbandır. Amma biz onlar üçün onu paylaşmayaq. Etibarlı mənbələrə etibar edək və rəsmi məlumatları paylaşaq və qoy nə məlumatı cənab prezidentin dilindən və tweetindən nə çıxırsa biz onları paylaşaq. Qalan nə paylaşım etmək düşünürəm ki, Azərbaycanın müharibədə əlini ağırlaşdıra bilər, həm də ki, bizim əskərlərimizin, zabitlərimizin həyatını təhlükəyə atmış olur. Razi bəy, çox sağ olun, maraqlı söhbətə görə, dəvətimizi qəbul etdiyinizə görə. Təşəkkür edirəm. Azərbaycan əskərinə və ordusuna eşq olsun. Qarabağ Azərbaycandır. Çox sağ olun. Bu qədər. Sonda bir daha xatırladaq ki, ümumi qələbəmizə əngəl yaratmamaq, eləcə də cəbhədə döyüşən əskərlərimizin həyatını riskə atmamaq üçün yalnız rəsmi təsdiqlənmiş xəbərləri, məlumatları dərc etmək və paylaşmağımız daha doğru olardı. Unutmayaq ki, düşmən sosial şəbəkələrin Azərbaycan seqmenti olmaqla mətbuatımızda da dərc olunan bütün cəbhə xəbərlərini diqqətdə saxlayır və bu məlumatları təhlil etməklə müəyyən nəticələr çıxarır ki, bu da döyüşün gedişatına mənfi təsir göstərə bilər. Odur ki, səbr və təmkinlə rəsmi xəbərləri gözləyək. Sağ olun, salamat qalın.